Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Filologiya elmləri doktoru Profesör Nizami Xudiyev vəfat edib. Bir az xəbər verir ki, bu barədə Qafqaz İnfo'ya onun ailə üzvləri məlumat verib. Bildirilib ki, bir müddət əvvəl koronavirustan sağalan ASTV'nin keçmiş sədri böyrək çatışmazlığından təxminən yarım saat əvvəl dünyasını dəyişib. Allah rəhmət eləsin. Müğənni Səbinə Selcan sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, müğənni Instagram hesabında yeni fotosunu paylaşıb. Fotoda açıq-saçıq geyimdə görüntülənən Səbinə izləyicilərin tənqidinə tuş gəlib. Belə ki, izləyicilərdən biri ona elə bil porno ulduzusan nənə sözlərini yazıb. Qeyd edək ki, bir müddət öncə Səbinə Selcan nənə olduğunu bildirmişdi.